Reala baxırsınız, biz hazırda Bakı KOB evindeyik və burada Fövqəladə Hallar Nazirliyinə məxsus yeni 6 xidmət fəaliyyətə başlayacaq. Bu xidmətlər iki pəncərədə fəaliyyət göstərəcək. Ümumiyyətlə, bu Bakı KOB evində fəaliyyətə başlayan Fövqəladə Hallar Nazirliyinə məxsus olan xidmətlər barədə bizə daha ətraflı məlumatları nüvə və radioloji fəaliyyətin tənzimlənməsi üzrə Dövlət Agentliyinin şöbə müdiri Ramin Paşayev verəcək. Ramin müəllim, xoş gördük. Xoş gördük. İlk öncə qeyd etmək istərdim ki, ölkə siyasətinə uyğun davamlı olaraq Azərbaycan Respublikasında sahibkarlar üçün yarandılan şəraitin yaxşılaşdırılması, dövlət qurumları tərəfindən göstərilən xidmətlərdə şəffaflığın artırılması istiqamətində son illər ərzində bir sıra yeniliklər tətbiq edilməkdədir ki, bunlardan biri kimi də hazırda yerləşdiyimiz KOB evlərinin yaradılmasını göstərmək olar. Bu KOB evində 29 dövlət qurumu tərəfindən 150-dən artıq xidmətlərin göstərilməsi nəzərdə tutulur. Azərbaycan Respublikası Prezidentinin 26 iyun 2018-ci il tarixli 148 nömrəli fərmanı ilə təsdiq edilmiş siyahıya uyğun olaraq bu KOB evində Fövqəladə Hallar Nazirliyi tərəfindən 6 istiqamət üzrə xidmətlərin göstərilməsi nəzərdə tutulur ki, bu xidmətlərdən 3-ü Nazirliyin nüvə və radioloji fəaliyyətinin tənzimləməsi üzrə Dövlət Agentliyi tərəfindən həyata keçiriləcək. Və gələcəkdə bu xidmətlərin həmçinin bölgələrdə də göstərilməsi nəzərdə tutulur. Qeyd etmək istərdim ki, Fövqəladə Hallar Nazirliyi qarşısında sahibkarlara dəstək və sahibkarların maraqlarının qorunması ilə yanaşı, həmçinin ölkə ərazisində təhlükəsizliyin təmin edilməsinə tənzimləyici nəzarətin təmin edilməsi vəzifələrdə durub və bu iki sahə, bu iki istiqamət üzrə işlər paralel olaraq aparılır və balanslaşdırılır. Və düşünürük ki, bu işlərdə bizə sahibkarlar tərəfindən də dəstəyin göstərilməsi olduqca zəruridir ki, sahibkarlar onların üzərinə düşən öhdəlikləri vaxtında və mövcud qanunvericiliklə tələb edilmiş qaydada həyata keçirsinlər ki, nəticədə işimiz daha da faydalı və daha da məhsuldar olsun. Təşəkkür edirəm Ramin müəllim. Qeyd edeyim ki, mənim müsahibim Fövqəladə Hallar Nazirliyinin nüvə və radioloji fəaliyyətin tənzimlənməsi üzrə Dövlət Agentliyinin şöbə müdiri Ramin Paşayev idi. O bizə Bakı KOB evində fəaliyyətə başlayan 6 istiqamət üzrə xidmət göstərəcəyi olan Fövqəladə Hallar Nazirliyinə məxsus 2 yeni pəncərə haqqında məlumat verdi. Siz isə reala baxdınız və ən son məlumatları məhz realdan alın, öz xəbər ehtiyacınızı realla ödəyin.